Bugün reportörlerin azadlığı ve təhlükəsinin üstü online ifadə təşəbbüsü kampaniyası çərçivəsində Kanadanın Yerli Təşəbbüslər Fondunun maliyyə dəstəyi ilə elektron hökumət layihəsi üzrə maarifləndirmə işi adlı konferans keçirib. Beynəlxalq Mediyaya Dəstək Təşkilatının proqram rəhbəri Gülnarə Axundovanın moderatorluğuyla keçirilən konferansda çıxış edən reportörlerin azadlığı ve təhlükəsinin üstünün rəhbəri Emin Hüseynov dövlət qurumlarının elektron hökumət yaradılması sahəsində atdığı bir çox uğurlu addımlar təqdir edib. İnformasiya kommunikasiya texnologiyaları sahəsində mütəxəssis çatışmazlığını aradan qaldırmaq üçün İnformasiya Texnologiyaları Universiteti yaradılmasına dövlət sərmayələri yatırılmasını müsbət dəyərləndirib. Eyni zamanda İKT sahəsinə dövlət sərmayələrindən daha çox özəl, xüsusilə xarici sərmayənin cəlb olunmasının daha zəruri olduğunu vurğulayıb. İKT-nin inkişafını əngəlləyən amillər sırasında internet paylaşdırıcı infrastrukturun zəif inkişafını, internet trafikin bahalı olduğunu qeyd edən Emin Hüseynov, bu günlərdə kosmosa çıxarılması nəzərdə tutulan Azərbaycanın ilk telekommunikasiya peçinin ölkə vətəndaşlarının internetə çatımlıq imkanlarını gücləndirəcəyinə ümid etdiyini deyib. Tələbə qəbulu üzrə Dövlət Komissiyasının əməkdaşı İlqar Mahmudov məruzəsində tələbə qəbulu ilə bağlı elektron xidmətə 2006-cı ildən başladıqlarını deyib. 2006-cı ildə elektron xidmətdən cəmi 2000 nəfər istifadə edibsə, 6 il ərzində bu rəqəm ölkənin bütün təhsil müəssisələrini əhatə edib. Hazırda komissiya 12 növ elektron xidmət həyata keçirir. Qarşıda tələbə hazırlığı üçün sayta video mühazirələrin yerləşdirilməsi, onlayn sınaq imtahanlarının aparılması, elektron attestatların verilməsi, virtual apellyasiya kimi xidmətlərin təşkili durur. Asan xidmətinin əməkdaşı Anar Hüseynov, qurumun 21 gündür fəaliyyətə başladığını, 23 növ üzrə xidmət həyata keçirildiyini bildirib. 21 gün ərzində 9000 vətəndaş quruma müraciət edib. Xidmət öz işini vahid əlaqələndirmə istiqamətlərində icra edir. Hələlik Bakının Nəsimi və Nərmanov rayon sakinlərinə xidmət göstərilir. İlin sonuna kimi paytaxtın bütün rayonlarının, gələcəkdə isə Sumqayıt sakinlərinə xidmət nəzərdə tutulur. Asanın fəaliyyəti həm də korrupsiya və rüşvətə qarşı mübarizə kimi dəyərləndirilib. IREX-in media eksperti Ələsgər Məmmədli elektron hökumət sahəsində görülən işləri müsbət qiymətləndirsə də yetərli saymayıb. 40 dövlət qurumunun 400-ə yaxın elektron xidmət göstərdiyi halda bunların bir çoxunun səmərəli olmadığını deyib. Həm də elektron xidmətin tək Bakını əhatə etməsinə tənqidi yanaşıb. Rayonlarda internetə ciddi ehtiyac olmasına baxmayaraq bu məsələnin tam həllini tapmaması qeyd olunub. Media qurumlarının elektron hökumət sahəsindəki problemlərə diqqət artırması vacib hesab edilib. Nəsimi rayonunda olan adamın hansısa naziliyə getməsi çox çətin deyil. Amma Gədəbəydə adamın naziliyə gəlməsi böyük problemdir.
biz elektron xidməti, biz virtual xidməti mümkün qədər uzaqları yaxına gətirməliyik. Əgər biz ilk dövlət proqramının məntiqinə baxsaydıq, mən dövlət deməli bunu araşdırarkən qarşımda durur bu dövlət proqramının ilkin niyyəti 2005-ci ildə elektron Azərbaycan dövlət proqramı qəbul edilən zaman əhalinin sosial təbəqələri və mərkəzlə regionlar arasında olan rəqəmsal uçurumun zəiflənməsi. Prezidentin nəzərdə tutduğu ifadə bu idi 2005-də. Uçurum var və bu uçurum zəifləməlidir. Əslində bu uçurum bugün də var. Düzdür, proqramlar qəbul edilir, proqramların qəbul edilməsi ideyası və təşəbbüsü çox yaxşıdır. Amma onların effektiv işləməsi üçün, ayrılan vəsaitin effektiv xərclənməsi üçün də ciddi nəzarət lazımdır.